Salam, hər vaxtınız xeyir dəyərli izləyicilər. Kanal 13 internet televiziyasının efirində yayımlanan sizin tribuna verilişinin növbəti buraxılışında hər birinizi xoş gördük. Qarşıdakı dəqiqələrdə enerji daşıyıcılarının qiymət artımı barəsində müzakirələr aparacağıq. Bunun üçün biz studiyamıza qonaqlar dəvət etmişik. Məndən sağda əyləşən Samir Əliyev, iqtisadçı ekspert. Xoş gəlmişsiniz Samir bəy. Təşəkkür edirəm. Və məndən solda əyləşən Fikrət Yusubov, keçmiş maliyyə naziri, iqtisad elmlər doktoru, professor. Xoş gəlmişsiniz. Fikrət bəy, mən verilişimizə ilk sualı sizdən başlamaq istəyirəm və təbii ki, ölkə başçısı prezident İlham Əliyevin bir neçə gün əvvəl zərdablarla görüşü zamanı bu qiymət artımı ilə bağlı bir bəyanat səsləndirdi və həmin bəyanatı mən qısaca olaraq deyirəm və o məsələyə münasibətlə istəyirəm verilişimizi başlayaq. İlham Əliyev cənabları bildirir ki, prezident bu addımı sosial ədalətlə xidmət etdiyini qeyd edir, qiymət artımını və qeyd edir ki, bizim atdığımız bütün addımlar sosial xarakter daşıyır və sosial ədalətli tərənnüm edir. Yaxşı yaşayan dövlətə daha çox tövbə verməlidir, daha çox vergi ödəməlidir, daha çox kommunal xərcləri ödəməlidir. Bu məsələyə, bu münasibətiniz ilk öncə? İlk öncə onu deyək ki, qiymət artımı, yəni enerji daşıyıcılarının son qiymət artımı cəmiyyətdə bir mənalı şəkildə qarşılanmadı və burada bir məsələ fərqlidir, indiyə qədər ki, qiymət artımlarından fərqli cəhətindən ibarətdir ki, ilk dəfədir bu sahədə bizdə diferensial bir yanaşma oldu, yəni Tarif Komitəsi bu qiymətləri qaldırarkən bir diferensial bir yanaşma ortaya qoydu. Yəni bu nə deməkdir? Bu başqa ölkələrdə, Avropa ölkələrində, xüsusilə bizə qonşu olan ölkələrdə, zamanilə bir məkanda olduğumuz ölkələrdə, Rusiyada xüsusilə bu diferensial yanaşım çoxdan var. Yəni enerji daşıyıcıların qiymətlərinə, elektrik enerjisinin, qazın qiymətlərinə, günün vaxtından asılı olaraq, ondan sonra ilin fəslindən asılı olaraq və eyni zamanda regionun harda olmasından asılı olaraq diferensial, müxtəlif şəkillərdə diferensial yanaşımlar var. Bu yanaşmada əhali nəzərə alınır, yoxsa? Bəli, bəli, əhalinin təbəqələri nəzərə alınır. Məsələn, gecə işıq, elektrik enerjisi istifadə sərfi gecə bir tarifdir. Rusiyada deyək ki, saat 12-dən sonra bir tarifdir. Səhər saat 8-dən sonra başqa bir tarifdir. Yəni, gecələr daha yüksəkli, demək ki, tariflər tətbiq olunur. Yəni, belə diferensial yanaşım forması, formatı var və bu müxtəlif ölkələrdə, müxtəlif şəkillərdə, müxtəlif formalarda tətbiq olunur. Bizdə də ilk dəfə olaraq Tarif Şurası elektrik enerjisinin və qazın demək qiymətlərinin yeni tariflərini tətbiq edərkən diferensial bir yanaşım ortaya qoymağa çalışdı və bunu da qərardan, demək Tarif Şurasının son qərarından hər kəs artıq bilir, demək çünki hər bir vətəndaş elektrik enerjisinin və demək qazın istehlakçısıdır eyni zamanda. Burada demək ki, bir il ərzində 1500 kub metr demək, qazın qiyməti əvvəlki dəyərlə ödəniləcəkdir. Demək ki, dəyəri əvvəlki qiymətlə ödəniləcəkdir. Bəli, 10 qəpiklə bir kub metrinə görə elektrik enerjisində isə 1 kilovat saat elektrik enerjisinin demək, dəyəri 7 qəpikdən ödəniləcək, əgər aylıq istehlak 250 kilovatı keçməsə. Yəni, burada təbii ki, çalışılıbdır ki, ilk növbədə sosial ədalət gözlənilsin. Yəni, deyək ki, kiminsə böyük bir evi var, imkanı var, onun maddi imkanları genişdir, o böyük ev tikdirib, orada daha çox qaz istehlak eləməklə o evin isitmə sistemini, demək, isitməsini təmin edə bilər. Onun problemidir, əgər 1500-dən artıq qaz yandıracaqsa, keçsin, deyək ki, 10 qəpikdən deyək, 20 qəpikdən bir kilometrinə görə ödəniş eləsin. Əslində, buna hesablanır. Ancaq son olaylar, gedən proseslər və bizim də apardığımız araşdırmalar onu göstərir ki, bu ölçülər, yəni minimal hədd üçün sayılmış ölçülər həm qazın istehlakında, həm elektrik enerjisinin istehlakında bir qədər uyğun deyil. Yəni uyğun deyil. İlk baxışda o, mən özüm də mətbuat səhifələrində bu məsələ ilə bağlı açıqlamaları verdim. Demək ki, Azərqaz Qapalı Səhmdar Cəmiyyətinin rəsmi açıqlamasına görə əhalinin 62% bir ildə 1500 kub metrdən. Biz o mövzulara qayıdacağıq. Xahiş edirəm, prezidentin bəyanatına qısa münasibət bildirin. Yəni, mən ona münasibət bildirməyə gəlirəm. Və o mövzulara biz növbəti suallarda o mövzulara qayıdacağıq. Yəni, burada sosial ədalətin gözlənilməsində maksimum çalışılıbdır və bu istiqamətdə ikinadımdır və cənab prezident də öz çıxışında, o verdiyi bəyanatda
bu məsələlərdə rəhbər tutub, demək, yanaşımın mahiyyətini ortalığa qoydu. Təşəkkür edirəm. Samir bəy, siz necə düşünürsünüz? Təqribən 2 həftə müddətindən sonra ölkə başçısının reaksiyası və bu səviyyədə reaksiyası necə qiymətləndirilməlidir? Və həm də qeyd eləyək ki, indiki vəziyyətdə, yəni Azərbaycanda indiki baş verən prosesləri də nəzərdə tuturam mən. İndiki vəziyyətdə belə bir açıqlama ölkə başçısı tərəfindən necə dəyərləndirilir? Deməli, məsələ ondan ibarət idi ki, 2016-cı ilin büdcə sənədi hələ ötən il müzakirə olunanda həmin dövrdə kommunal sektorda qiymətlərin artıracağı gözlənilirdi. Çünki büdcə sənədində bu vurğulanırdı. Maya dəyəri qiymətlərə uyğunlaşdırılacaqdı. Çünki istər kommunal sektor, istərsə də nəqliyyat sektorunda daim açıqlamalarda belə bir fikir irəli sürülürdü ki, bizim satdığımız məhsul, bizim göstərdiyimiz xidmətin dəyəri maya dəyərindən qat-qat aşağıdır. Yəni maya dəyəri daha başa gəlir, amma biz onun maya dəyərini ucuz satır. Həmişə bu fikir daim vurğulanırdı, istər metropolitində, istər nəqliyyatda, istərsə də kommunal sektorda. Və bu qiymət artımında biz müşahidə edirdik ki, daim artırdı. Və təbii ki, burada suallar həmişə yaranırdı. Suallar da ondan ibarət idi ki, maya dəyəri doğrudan nə qədərdir? Yəni bu maya dəyəri nə qədər artacaq? Bu sonsuz artacaqmı? Belə çıxır ki, qiymətlər satış qiyməti heç vaxtı maya dəyərini ötüb keçə bilməyəcək. Yəni bunun özü də təbii ki bir başqa bir müzakirə mövzusudur ki, bu gün maya dəyərinin formalaşması artıq ictimaiyyətdə bir suallar doğurur. Yəni kim zəmanət verə bilər ki, orada maya dəyəri süni sürətdə şişirdilmir? Kim zəmanət verə bilər ki, bir yerə hətta göstərilən maya dəyərinin şişirdilməsi ehtimalı da böyükdür. Bəli, bəli, şişirilməsi, yəni bir işçi yerinə 2-3 işçi götürülməyib. İstənilən şirkətin istənilən bir addımı, istənilən bir təşəbbüsü, hətta bir reklam adı verirsə, bunlar hamısı gəlib oturur maya dəyərində. Məsəl üçün qazın qiymətlə bağlı dediniz ki, harsa bir 35-37 manatdır. Yəni hesabatlarını belə göstərir, amma açıqlamaları göstərir ki, məlum olur ki, bu 120 manata gəlir maya dəyəri. Amma gəlin baxalım strukturuna. 31% amortizasiya xərcləri ayrılma var. Yəni Fikrət mənim bu yaxşı bilir. 31% nə vacibdir ki, amortizasiya xərcləri ayırma? 31% avadanlığın 3 ilə öz dəyərini qayıtması deməkdir. Bu nə vacibdir ki, 31% amortizasiya ayırmaları ayrılır və həmin o maya dəyərinə gəlib oturur. Yəni bunu daha da aşağı eləmək olardı. Bunu 15-20% eləmək olardı. Yəni belə misalları sayını çoxaltmaq olar. Yəni bu maya dəyəri süni sürətdə şişir və nəzərə alaq ki, bugün kommunal xidmət göstərən qurumlar kifayət qədər bir böyük bir şirkətlərdir. Və onların balansında kifayət qədər belə deyək, obyektlər var ki, bu obyektlərə xidmət göstərirlər. Sadəcə olaraq uzun müddət dövlət büdcəsi hesabına investisiya xərcləri ayrılıbdır. Bu istiqamətdə dövlət büdcəsi hesabına müəyyən obyektlər tikilibdir. Nə bilim, su anbarı və yaxud da ki, hər hansı bir elektrik enerjisi ilə təmin edən bir belə deyək, generator və s. Bunlar tikilibdir. İndi bu vəsait azalıbdır dövlət büdcəsində məlum səbəbə görə. Və həmin tikilən obyektlərə xidmət etmək lazımdır. Bu xidmətdəki təbii ki, vəsait tələb edir. Yəni bu baxımdan bu gün əslində kommunal sektorun idarəçiliyinə yenidən baxmaq tələb olunur. Yəni bu idarəçilik dövlətdən alınmalıdır. Mən düşünürəm ki, özəl sektora verilməlidir. Bəzən düzgün olmayan bir fikir səslənir ki, özəl sektora versə qiymət qalxar. Xeyr, elə deyil. Azərbaycanda kommunal sektor dövlət tərəfindən tənzimləndiyinə görə dövlət hansı qiyməti qoyacaqsa, özəl sektor həmin qiyməti xidmət edəcək. Siz hesab edirsiniz ki, qiymət artımı birbaşa idarəçiliyin... Bəli, düzgün idarə etməmlə bağlıdır. Yox, mən razıyam ki, devalvasiya təsir göstərir. Çünki orada avadanlıqlar var ki, xaricdən alınır. Amma əvvəla, yəni bunun özü də araşdırılmalıdır ki, alınan avadanlıqlar nə dərəcədə ehtiyac var almağa. Və ikinci, bahalı avadanlıq alanda onun amortizasiya xərci də baha qiyməti başa gəlir. Yəni orada lazım olmayan o əlavə xərclər ki var, bunlar gəlir otur hamısı maya dəyərində. Üstəgəl də milli valyutanın ucuzlaşması ona gətirib çıxarır ki, xaricdən gələn tutaq ki, sudursa, hansı təmizləyici maddələrdir, bunlar Azərbaycanda istehsal olunmur. Və yaxud da ki, nə bilim, hansısa elektrik enerjisi ilə bağlı maddələrdir ki, tutaq ki, o istifadə edilir, elektrotexniki maddələrdir, bunlar xaricdən gəlir. Bunlar hamısı gəlir, maya dəyərində oturur. Amma bugün əsas səbəb, mən düşünürəm ki, qiymət qalmasının əsas səbəbi sırf məhz idarə etmədə axtarmaq lazımdır. İdarə etmədə problemlərdir. Siz necə düşünürsünüz? Ümumiyyətlə, bu vəziyyətdə, Azərbaycanda indiki mövcud vəziyyətdə qiymət artımı nə zərur edirdi? Belə bir vəziyyətdə zərurət var idimi ki? Bax, qayda ki, mən sualların üzərindən Samir bəy yaxşı toxundu məsələlərə. Bilirsiniz, problem ondadır ki, bizim bu sahələr, xidməti göstərən sahələrin hamısı bu günə qədər dövlətin monopoliyasındadır. Yəni, öyrə strukturları
bu xidmətləri göstərir. Qazı da, elektrik enerjisində, suyu da və başqa kommunal xidmətləri də dövlət strukturları həyata keçirilir. Biz artıq praktik olaraq özəlləşmənin 1-2 mərhələsini tam başa çatdırmışıq. Bu üçüncü mərhələ yəqin ki, çoxdan başlanmalı idi. İndi gec də olsa başlayıb, bax, bu sahələrin hamısını özəlləşdirmək lazımdır ki, bax, bu sahələrdəki xidmətin göstərilməsində, bu adını sadaladığımız xidmətlə... Nə mani olur özəlləşdirmək? Bir rəqabət yaransın, sağlam bir rəqabət yaransın. Necə ki, bunu Avropa ölkələri yaşayır, necə ki, başqa ölkələri yaşayırlar, bax, bu xidmətləri göstərirlər. Nə qədər çox rəqabət olsa, yəni xidməti göstərən, təklif edənlər çox olsa, bir o qədər o sağlam qiymətlər formalaşacaq o bazarda. Bugün sadəcə olaraq bir problem var, deyək ki, bugün neft şirkəti əsaslandırır ki, qazın qiymətini qaldırmaqdan başqa ikinci yolu yoxdur. Deyək ki, Azər Enerji onun Azər İşıq əsaslandırır ki, işığın qiymətini qaldırmaqdan başqa yolu yox və bunun içində kifayət qədər əsaslar gətirir. Avadanlıq baha alındı, yeni stansiyalar tikildi, yeni vəsaitlər qoyuldu və deyək ki, bu avadanlıqlar xarici valyutada alınıb gətirilib, manat devalvasiya olunubdur, bu səbəbdən biz bu qiymətləri qaldırmalıyıq. Yəni, buna çoxlu əsaslar gətirib, bunu öz deyək ki, qiymət qaldırma təkliflərini əsaslandıra bilərlər. Ancaq realda bu doğrudan da belə olmalıdır. Ona görə mən bir neçə dəfələrlə təklif eləmişəm, bugün də bu verilişdə fürsətdən istifadə edib təklif edirəm. Bizdə bir xüsusi olaraq bu tarif şurasının yox, tarif şurası kimlərdən ibarətdir? Tarif şurası ayrı-ayrı nazirlərin, komitələrin, sədrlərinin, müavinlərindən ibarət İqtisadiyyat Nazirinin nəzdində yaranmış bir strukturdur. Ayda bir dəfə yığışırlar, kimsənin orada nəsə hazırlayır və ona baxıb qərar qəbul edirlər, hardan gələn təkliflərin əsasında. Bizə lazımdır, baxmayaraq ki, biz bugün deyirik, struktur islahatları eləyək, artıq ştatları ləvq eləyək, artıq strukturları ləvq eləyək. Bizə bir tarif komitəsi yaratmaq lazımdır ki, orada peşəkarlar otursunlar və ya Samir bəyin dediyi məsələn. Gedib bu məhsulun maya dəyərini real olaraq yerində araşdırsınlar. O məhsulu istisna eləyən deməsin ki, mən bu məhsulu neçəyə başa gətirmişəm. Peşəkarlar getsin otursunlar, görsün o məhsul doğrudan, realda neçəyə başa gəlir. Və burada hansı rezervlər var, hansı ehtiyatlar var və doğrudan da bu günləri təqdim olunan qiymətlər nə qədər reallığa uyğundur? O dediyimiz rentabilliyi səviyyəsi hansı bir həddədir? Deyək ki, maya dəyəri, misal üçün deyək, şərti deyək, 3 manatdırsa, bu niyə görə 9 manata satılmalıdır? Ancaq bunu, bu rəqəmləri təqdim edən kimdir? Bu xidməti göstərən təşkilatın özü. Tarif şurası da bu günləri, mən hesab eləmirəm ki, o peşəkar səviyyədə o məsələləri araşdırmaq iqtidarındadır. Ona görə mən hesab edirəm ki, xüsusi bir qurum yaradılmalıdır ki, ancaq peşəkarcasına bu işlərlə məşğul olsun. Və digər bir məsələ, ciddi bir məsələ, bu sahələrin dərhal özəlləşdirilməsidir. Çəkinmədən, daşınmadan bu sahələri özəlləşdirmək lazımdır. Şəhət bəy, nə mani olur? Mən onu sual da... Sinahatı özəlləşmənin üçüncü mərhələsi ilə bağlı prezidentin məlum fərmanı olubdur. Artıq bir çox məsələlərin özəlləşməsi ilə bağlı siyahlar tərtib edilibdir, təqdim olunur. Mən hesab edirəm ki, artıq bu adımlar atmaq lazımdır. Yəni, buna getmək lazımdır. Samir bəy, əslində, həm ölkə başçısının yəni, bəyanatında, həm də digər tarif şurasının açıqlamasında göstərilirdi ki, əslində, burada sosial bərabərlik yaradılır və çox yandıran çox ödəməlidir, çox qazanan çox verməlidir. Bu məsələ ilə götürəndə ölkədə kifayət qədər alıqaq var və kifayət qədər məmur alıqaqlar var. Onların hərəsindən müəyyən qədər pul ortaya qoyub, yəni tələb edib ölkəni vəziyyətdən çıxartmaq olmazmı? Mütləq elə cəmiyyətin üzərində bu yükürüş deyirsiniz. Yox, istəyən halda kiməsə pul almaq düzgün yanaşma deyil. Yox, yəni mən o mənada yox, qanunləşdirir təbii ki, müəyyən vergi yolu ilə və yaxud da demokratik ölkələrdə bir sualı belə qoyur. Demokratik ölkələrdə hər hansı bir şəxsin, istimaiyyət üçün maraqlı şəxsin vergi verməsi şəffaf göstərilir, dövlətə nə qədər pul ödəməyi göstərilir. Ancaq bizdə bu təcrübə hələ ki, rast gəlinmir bizdə bu təcrübəyə. Əslində problem, yenə qeyd etdiyimiz kimi, gəlir büdcənin üzərinə. Yəni, neft gəlirləri hesabına formalaşan büdcə bugün artıq neftin aşağı düşməsi səbəbindən artıq pul cəlb edə bilmir və büdcəni də doldurmaq lazım. Və təsadüf deyək ki, büdcəmiz yəni, bu ildə azalıbdır və getdikcə də azalır. Deməli, alternativ mənbələr tapılmalıdır. Alternativ mənbələr hardan olur? Vergi istiqamətində. İndi, ümumiyyətlə, böhran dövlətlərində bir qayda olaraq vergiləri ona görə azaltmırlar ki,
sahibkarı inkişaf etsin. Çünki sahibkarı nə qədər çox inkişaf eləyərsə, bir o qədər çox vergi yığmaq olar. Amma biz əgər gəlin vergiləri qaldıraq, vergiləri qaldırsaq bu sahibkarların sıradan çıxmasına gətirib çıxara bilər. Deməli, vergiləri qaldırmaq olmaz. Ən azı əsas məhsul növləri üzrə vergiləri və yaxud da ki, belə deyək, rüsumları qaldırmaq olmaz. Tutaq ki, siqaretdir, spirtli içkidir, bu sahədə hər hansı addım atmaq olur. Amma tutaq ki, strateji məhsullar, çörəkdir və yaxud da ki, digər qida məhsulları bunu qaldırmaq olmaz. Bundan başqa investisiya xərcləri. İnvestisiya xərclərini azaltmaq olmaz ona görə ki, investisiya getməsə, yönəlməsi iqtisadiyyata, iqtisadi iş yeri yaranmaz, iqtisadi dəyər yaradılmaz və dəyər iş yeri yaradılmayan da, yəni sosial vəziyyəti qoyan bir qırağa, büdcəyə də pul gəlmir. Yəni, nə qədər büdcədən iqtisadiyyata çox pul getsə, təbii ki, təyinatı üzrə, səmərəli nə qədər çox pul getsə, bir o qədər onun geri qayıtma ehtimalı, müdaxilə məhsulunun formalaşmasında çox böyük rol ola bilər. Amma indi bugün gəlin, onsuz da bizim inflyasiya səviyyəsi yüksəkdir, 2 rəqəmli inflyasiya səviyyəsi var. Və üstə gəl, bu xidmət sahəsində də qiymətləri biz qaldırsaq, bu inflyasiya səviyyəsini daha da artıracaq. Bəli, inflyasiyanın artması, qiymətlərin artması büdcə üçün xeyri bir şeydir. Çünki büdcə əlavə dəyər. Müfkət müəllim Maliyyə Nazirliyində uzun müddət işləyibdir. Onun belə deyək də metodologiyasını daha yaxşı izah edə bilər. Yəni qiymət artımı Maliyyə Nazirliyi üçün, dövlət fiskal qurumlar üçün çox sərfəli qiymət artımı. Amma bu da başqa bir məsələ ortaya çıxır ki, və cəmaət, insanlar büdcənin gəlirləri artır, amma büdcənin sosial öhdəliyi də artır. Yəni məcburdur hökumət sosial öhdəliyi, yəni maaşları artırsın. Maaşlar, pensiyalar artırsın. Və bunu da artıranda yenə də qiymət artımı gətirib çıxarır. Yəni qiymət artımı və yaxud da ki maaş artımı bu texniki məsələ deyil. Bu sırf biz bunu 2005-ci ildən sonra ümumiyyətlə tam tərs mütənasib formada inkişaf edir. Yəni qiymət artımları baş versə də maaş artımlarında o qədər maaş artımları yəni 2006-cı 2005-ci illərdə 3 manat maaş alınırdı. İndi də təqribən 3 manat maaşdır. Qiymət artımı, yəni maaş artımı baş veribdi, amma indi bütün sahələrdə olmasa da yəni baş verib. Yəni özəl sektorda təbii ki biz buna xəbər tuturuq. Yox, özəl sektorun söhbət getmir. Dövlət büdcəsində büdcəsində əlavə bir büdcə vergilər və bunlar artımlar dövlət büdcəsi üçün. Bizdə qeyd eləyək ki, büdcə həddindən artıq çox yüklənib. Yəni bütün sahələrdə həm maaş baxımından, yəni büdcədən maaş alan qurumlar və yaxud da şəxslər həddindən artıq çoxdur və yaxud da yəni bu gün baxsaq belə deyək, muzlu işçilərə 1 milyondan çoxdur da, 1.5 milyon, 1.4 milyon. Bunun 80-90% düşür büdcə və dövlətin payına. Və özəl sektor hardadır? Belə çıxır ki, özəl sektorda işləyən yoxdur. Yəni bu problemlər qalmaqdadır. Yəni həddindən artıq büdcə yüklənibdir. Həm kommunal sektoru üzərinə götürüb, həm maaşı üzərinə götürüb, həm idarə etməni. Yəni belə bir məşhur deyim var ki, deyir, dövlət ən pis sahibkardır. Yəni Azərbaycanda çox təəssüf ki, uzun müddət dövlət təsərrüfat işlərinə məşğul olubdur. Nazirlik gedib təsərrüfat işlərinə məşğul olub. Halbuki nazirlik siyasətlə məşğul olmalıdır. Dövlət siyasətini həyata keçirməklə məşğul olmalıdır. Strategiyanı müəyyənləşdirməlidir. Nəqliyyat nazirinin biz timsalında bunu gördüyü və yaxud digər nazirliklərin timsalında gördüyü yol çəkmək, bina tikmək bunun işi deyil. Heç icra hakimiyyətlərinin də işi olmalı deyil. Amma bunlar hamısı bu vaxta kimi görülüb. Çünki bunun arxasında dövlət pulu, büdcə pulu durubdur. İndi elə bir vəziyyətə yaranıb ki, büdcənin pulu azalır. Büdcənin pulu azalanda da belə deyək ki, kommunal sektor bahalaşmır. Yəni bugün biz araşdırsaq, məlum olar ki, dövlət büdcəsindən kommunal sektora dəstək olmasa, həmin o qurumlar, istər Azərsu olsun, istər Azərenerji, istərsə də indi Azərişıq onu əvəz edir əsasən, istərsə də digər qaz, Azərqaz götürür. Bunlar özlərini təmin edə bilməz. Yəni, əslində orada bayaq idarə etməyə gəlir. Bizdə bir barmaq nümunəsi var. Niyə təmin edə bilmir? Burada problem nədir axı? Problem ona ibarətdir ki, bayaq dediyimiz kimi həddindən artıq şişibdir idarə etmədə. Yəni, idarə etmə düzgün qurulmuyor. Yəni, barmaqı misal çəkək. Kifayət gəldi Azərbaycana, ola bilər hansısa bir çatışmazlıqlar oldu, amma kifayət qədər qəşəng nümunələr ortaya qoydu. Yəni, düzgün idarə etməkdir və ən əsası vəsaiti kənardan cəlb eləyirdi. Dövlət büdcəsindən pul almırdı. Təşəkkür edirəm. Fikrət bəy, siz təqribən səhv eləmirəmsə 5 il ölkənin maliyyə siyasətini həyata keçirdən birinci şəxs olmuşsunuz. Bu fikirlə necə razısınızmı ki, yəni birinci özəl sektorun niyə görə yəni bu büdcə məsələsində payını götürməməsi, yəni bütün yükün dövlət büdcəsində olması və ikinci də idarəçilik məsələsində? Samir bəy praktik olaraq bayaq bizim danışdığımız söhbətlərin davamını elədi. Əslində, nə qədər bu məsələlər ətrafında danışırıq, yenə gəlib bir nöqtəyə çıxırıq. Yəni, bu nöqtə ondan ibarətdir ki, bu göstərilən kommunal xidmətlərin göstərən təşkilatlar artıq çoxdan-çoxdan özəlləşməli idi. Baxın, bir
bu xidmətləri qoyaq kənara, bir bank sektoru haqqında danışaq. Bunu ümumiyyətlə deyə bilərim ki, hökumətin yürütdüyü siyasətdə, yanlış siyasətdə, özəlləşdirilməməsində... Yanlışlıq burada bilirsiniz nədir? Yanlışlıq ondan ibarətdir ki, bu sahələri özəlləşdirmək lazımdır, dayandırmaq lazım deyil. Yəni, indiyə qədər olmayıbsa, biz indiyə qədər olmayıbsa, indi bu, deyək ki, bir gecikmədir də, bunu etmək lazımdır. Heç olmasa bundan sonra bunu dayanmadan özəlləşdirmək lazımdır ki, bu xidmət sferalarında, yenə bayaq danışdığımız söhbətə qayıdırıq bir daha, xidməti təklif edən tərəflər olsun, çoxlu tərəflər olsun və onun bazarı formalaşsın. O bazarda qiymət özü-özünü tapacaqdır. Qorxmaq lazım deyil. Bir zamanlar müstəqilliyin ilk dövrlərində çörəyin qiymətini liberallaşdırmaqla, taxılın qiymətini liberallaşdırmaqla böyük bir qarşıdurma yaranmışdı ki, bunu liberallaşdıraq, yoxsa liberallaşdırmayaq. Birdən liberallaşdırarıq, un çatmaz, taxıl çatmaz, aclıq olar. Ancaq heç də baş vermədi. Liberallaşdırıldı və problem bir dəfəmlik həll olundu. Və yaxud da yüzlərlə güzəş vardı Azərbaycan dövlət büdcəsindən müxtəlif kateqoriyalı insanlara. Bir qərarla biz o güzəşlərin hamısını həmən dövrdə ləğv elədik. Yəni onu əmək haqlarına, pensiyalara və təqaüdlərə və s. əlavə eləməklə qurtardıq. Rusiya 25 ildir bu problemi həll edə bilmir. Çünki hər dəfə bu güzəş problemini qaldıranda insanlar qalxır ayağa ki, yox, ləğv eləmək olmaz və qayıdır məsələ əvvəlki axarına düşür. Ancaq biz 95-ci ildə bunu bir qərarla ləğv elədik. Yəni bəzi şeylərdən qorxmaq lazım deyil, biraz cəsarət nümayiş etdirmək lazımdır, qətiyyət nümayiş etdirmək lazımdır və getmək lazımdır bunlara. Bu, biz Amerika kəşf etmirik ki, dünyanın keçdiyi yoldur. Və bu yolu artıq nə qədər yenə deyirim, gec də olsa başlayıb getmək lazımdır ki, dediyimiz o sivil xidmət sferası formalaşsın, bunu bazarı formalaşsın. Deyə bilərim ki, hökumət, dövlət, ümumiyyətlə dövlət bütün idarəçiliyi vahid əldə, öz əlində cəmləşdirmək məqsədi ilə özəlləşdirməyə gedmir. Mən deməzdim ki, öz əlində cəmləşdirmək məqsədindən artıq dəfələrlə bəyan olunubdur ki, bu sahələr özəlləşdiriləcək. Məsələn, mən... Yox, özəlləşdirmə baş verməməyinə görə mən deyirəm. Yox, dövlət əksinə bunun tərəfdarıdır və... Siz necə razısınız? Qəbul olunmuş, qəbul olunmuş fərman da, may ayında cənab prezidentin imzaladığı sərəncam da özəlləşmə ilə bağlı bu məsələlərin doğrudan da rəvac verilməsini nəzərdə tutur. Yəni, bizim yanaşım belədir ki, Azərbaycanda əks mərkəzləşmə getməlidir, silahlar getməlidir və biz bunu daim vurğuluyuruq. Yəni, istər maliyyə, istərsə də sahət baxımından. Yəni, icra hakimiyyətləri ləğv edilməlidir, səlahiyyətlər verilməlidir bələdiyyələrə. Regional icra hakimiyyətləri yaradılmalıdır. Yox, bunlar mənim dövləti, sadəcə... Yox, başa düşdüm. Yəni, Azərbaycanda belədir. Azərbaycan belədir. 2005-ci ilə qədər, müəyyən qədər əks mərkəzləşmə var idi. Amma 2005-ci ildən sonraki çoxlu neft pulları gəldi. Bu, Azərbaycanda mərkəzləşməyə aparıb çıxartdı. Yəni, dövlət bütün sahələri pul gəldiyinə görə öz əlinə almağa başladı. Yəni, bəzi sahələrdə özəl sektor var idisə, məsələn, biri barmaq və yaxud digər, həmin özəl sektoru çıxartdı, bütün proses mərkəzləşməyə doğru getdi. Yəni, bəli, sizin o fikirlə mən razıyam ki, Azərbaycanda bu neft pulları azalana qədər mərkəzləşmə siyasəti aparılıbdır. Amma indi artıq anlaşılır ki, mərkəzləşmə pul az olan yerdə mümkün deyil. Artıq nəzərə alınır ki, müəyyən bir səlahiyyətlər yavaş-yavaş dövlətdən ya özəl və yaxud da ki, digər sahələrə yönəlir. Təşəkkür edirəm. Fişət bəy, vaxtımız da azdır. Mən onu xahiş edirəm ki, konkret cavabları versək daha yaxşı olar. Siz də özü də müsahibələrin birinə qeyd etmişsiniz ki, təqribən əhalinin 70%-inə qədər bu bahalaşma aid olmayacaq, yəni təsir eləməyəcək. Bu əhalinin 70%-i əgər az təminatlı hesab olunursa və sosial... Yox, biraz o, bildim nə deyirsiniz, yəni o formada yanaşmaq düzgün. Yox, mən üzrəm. Mətbuatda yazdı ki, 70% səslənsə demək, əhalinin 70%-i kasıb. Yox, sualım hələ, onun davamı olaraq deyirəm ki, bugünə qədər də ölkə başçısı əhalinin az təminatlı təbəqəsinin sürətlə aşağı düşdüyünü, yəni azaldığını vurğulayıb və hökumətin siyasəti bundan ibarət olub ki, kasıbçılığın yəni azalsın. Burada paradoks yaranmır mı? O rəqəm ilk baxışda siz dediyiniz paradoksu yaradır. Amma əslində 62% deyək ki, 1500 kub metr bir ildə qaz istehlak edirsə, bu o demək deyil ki, bu 62%-in kasıblıq həddində yaşayan insanlardır. Xeyr, belə yanaşım düzgün deyil. Yəni bu sırf hardasa bir texniki yanaşımdır, mexaniki bir yanaşımdır, bu cür yanaşım etmək düzgün deyil. Amma iki qurumun, Azərişıq və Azərqazın verdiyi rəsmi statistika bundan ibarətdir. Bilirsiniz, bax bu qış keçəcək 3 aydan sonra, dekabr, yanvar, fevraldan sonra artıq bilinəcəkdir. Bu reallıqlar, o rəqəmlər, demək ki, gerçəklik o rəqəmlərə nə qədər uyğundur. Yəni o 62%, 75% işıqda və 62% qazda.
3 aydan sonra hər şey bəlli olacaqdır. Yəni, insanlar artıq özləri etiraf edəcəklər, aparılan araşdırmalar bunu ortalığa çıxardacaq ki, doğrudan da 1500 kubmetr qazla orta ailə bir qış mövsümünü başa vura bilirmi? Bir il, yox, qış cavab, bir il. Bir il, yəni mən əsasən o qazın... Qışda daha çoxdur, yəni mən bir ili başa vura bilirmi? Və yaxud da 250 kilovatla, indi çoxlu suallar verirlər ki, şəhərlərin əksəriyyətində, Bakı ilə özündə də, Sumqayıtda, Gəncədə zamanı ilə bu işitmə sistemləri təmin sıradan çıxıbdır. İndi düzdür, əldə olunan məlumatlara görə Sumqayıtda, Gəncədə müəyyən proqramlar çərçivəsində bu sistemləri bərpa edirlər. Ancaq hələ bərpa olunub qutarmayıbdır. Demək, əgər o işitmə sistemi, mərkəzləşmiş işitmə sistemi yoxsa, insan nə etməlidir? Bunu ya qazla kombi sistemi ilə işitməlidir və yaxud da ki, işıq elektrik enerjisi istehlak eləməklə işitməlidir. Və ona görə, xüsusilə mən qışı vurğuladım ki, qış 3 aydan sonra artıq bəlli olacaqdır ki, doğrudan da real... Yəni bu Azər Işığın və Azər Qazın... Bu rəqəmlər nə dərəcədə gerçəkdir? Bax, onda artıq biz sizinlə söhbət eləyərik. Samar bəy, siz bu suala cavab verirsiniz. Yəni, eyni suala Azər Işığ və Azər Qazın verdiyi məlumat və Fişət müəllim də bunu təsdiqlənmişdir və Prezidentin bu günə qədər apardığı siyasət kasıbçılığına bağlı. Burada hər hansı bir paradoks yoxdur mu? Söhbət ona gedir ki, qiymət artırılır və bunun səbəbi deyilməlidir. Niyə görə artırılır? Maya dərinin baha qiyməti satmaqdırsa, bu düzgün izahat deyil. İzahat nədir? Yəni, keyfiyyət artırıldımı? Bu da hələ ki, yenə kimi qiymətlər artır, keyfiyyət artımı əhəmiyyətli dərəcədə yoxdur. Yəni, bu qiymət artımının bir səbəbi olmalıdır. Və yaxud da ki, çevik idarə etməyə keçirlər, dövlətdən asılığa azaldırmı. Yəni, bütün bunlar heç biri verilmir. Amma qiymətlər artır və qiymət artımı bu sosial problemlə yaradır. İnsanların yaşayış səviyyəsində təsir göstərir. Yəni, istər qaz, istər işıq, bu hamıya təsir göstərir. Birinə qaz, birinə işıq, birinə hər ikisi təsir göstərir. Xüsusən də bu qiymət artımları o həyət evləri olanları və yaxud da novastroykalarda yeni tikililər olanlara daha çox təsir göstərəcək. İndi sovet evlərində hansı ki mərkəzləşdirilmiş istilik sistemləri var, ola bilər onların qazla bağlı onların bir problemi olmasın. Amma kimdə ki o istilik sistemi yoxdur, artıq yəni ya qazda ya da işıqda olmalıdır. Yəni hər bir halda bu mən bir məsələn qeyd eləmək istəyirəm ki, bu qiymət artımı bununla bitmədi. Proses davam edəcək. Bundan sonra da ola bilsin bu differensial qiymətlərə yeni dəyişiklik oldu. Mənim qədər ola bilsin bu limit bir qədər aşağı salındı. Yəni hər bir halda bu proses gedəcək. Çünki hətta qiymət artımı olduqda belə bugünkü idarə etmə forması yəni rentabelli sayılmır. Bu davam edərsə hər hansı sosial partlayışa səbəb ola bilər? Sosial partlayış deyəndə bu ən azı sosial əhalinin sosial vəziyyətinin pisləşməsinə gətirib çıxaracaq. Yəni sosial partlayış yəni onunla bağlı ki, insanlar artıq belə deyək yeməyə heç nə tapmayanda, hər hansı bir ən sonuncu qəpini xərcləyəndən sonra narazılıq artır. İndi hələ ki, insanlarda bir kütləvi narazılıq hiss olunmur, belə çıxır ki, nəsə xərcləmək bir şey var. Artıq onu xərcləyəndən sonra artıq bilinəcək. Qaz pulu verib qutarandan sonra artıq bilinəcək. Bəli, yəni. Fişət bəy, bizdə mətbuatda belə bir fikir səsləndirilir ki, yəni iqtisadçı ekspertlər tərəfindən 94-cü ildə VP ilə bağlanan müqavilədə il ərzində təqribən 2.3, 2.5 kubmetr, milyard kubmetr yəni VP pulsuz olaraq SOKAR-a qaz verməlidir. Azərbaycan əhalisinin də illi yəni qaz istehlakı 2.8 milyard kubmetrdir. Bu da təqribən 90% deməkdir. Yəni burada bunu necə izah edərdiniz? Əgər bu 90% VP verirsə pulsuz, Azərbaycan hökuməti bunu əhaliyə niyə satmalıdır baha qiymətə? Siz bütün onlarda, yəni siz elə fikirləşməyin ki, lap BP-dən Azərbaycan hökuməti o qazı pulsuz alsa da, əhaliyyə görə pulsuz verməlidir ki bunu. Yəni ən azı biraz Türkmenistan variantından istifadə edə bilməlik. Yəni biz bazar iqtisadiyyatı qururuq, bazar iqtisadiyyatı şəraitində hər şeyin öz qiyməti var, hər xidmətin öz qiyməti var. Yox, maya dəyəri yoxdursa, maya dəyəri yoxdursa söhbət ondan gedir. Söhbət ondan gedir ki, maya dəyəri yoxdursa başqa şirkətin özünün başqa xərcləri var, başqa deyək ki, elə qaz sənayesini inkişaf elətdirməklə bağlı başqa xərcləri var. Yəni, burada o pulsuz qaz alınırsa, pulsuz verilməlidir. Bu söhbətlə mən razı deyiləm. Amma ki, qiymətlərin müəyyən həddə, normal bir həddə olması mümkündür. Çünki burada müəyyən ehtiyatlar, yəni rezervlər var. Onda gəlin belə qoyar, əgər verilməməlisə... Yenə qayıdırıq həmən söhbətə, mən dediyim söhbətə bax, nə siz bilirsiniz, nə mən bilirəm, nə Samir bəy bilir, nə başqa şəxs bilmir ki, o maya dəyərinin reallığı nədən ibarətdir. Onu bilmək üçün xüsusi olaraq onu araşdırmaq lazımdır.
o təşkilat özü, yəni siz o təşkilatın sahibisinizsə, ya başında duran adamsınızsa, siz maraqlısınız ki, o rəqəm şişmiş olsun. Niyə görə şəffaflıq yoxdur o zaman ancaq sonra? Şəffaflıq belə olacaqdır ki, bir struktur müstəqil olaraq gəlib o rəqəmləri yerində araşdırıb çıxardacaq, əsl həqiqət nədən ibarətdir. Onda sualı belə qoyaq, Fikrət bəy, üzr istəyirəm. Əgər qaz havaya verilirsə, yəni maya dəyəri yoxdursa və hökumət bunu əhaliyə satırsa, niyə görə 10 ildə artıq büdcədə bu qədər kəsir yaranıb? O pul hara gedir bəs? Yox, qazın pulu birbaşa büdcəyə getmir. Qazın pulu sadəcə olaraq qaz satılandan sonra təşkilatın əldə elədiyi mənfəətdən bir mənfəət vericisidənilir. Deyək ki, yox, hər halda mənfəət vericisi də Azərbaycan dövlət büdcəsinə gəlir də, başqa ölkənin büdcəsinə getmir ki. Yenə də büdcə boşdur axı. Hər ildə yəni azalan istiqamətdir. Qazın qiyməti qalxa bilər. Mən bir müqayisə gətirəm də. Və ya da elektrik enerjisinin qiyməti qalxa bilər. Ancaq bu qiymət qalxımı ola bilər ki, büdcə 1 manat da olmaz. Yəni bircə bir maddə əlavə vəsait. Təşəkkür edirəm. Sağ olun. Siz necə mən dediyim bu. Ümumən mən düşünürəm ki, Azərbaycanda qazın qiymətini bəzən Avropa ölkələri ilə müqayisə olunur. Yəni bu düzgün yanaşma deyil, çünki biz qaz ithal etmirik, biz qaz ixrac edirik. Ən azı bizdə qazın qiyməti onlarla müqayisədə ucuz olmalıdır. Digər tərəfdən idarə etmədə, yəni baxın, Azər Enerji, üzr istəyirəm, Azər Qaz Sokarın nəzdindədir. Yəni ümumən yanaşma şəffaflıq baxımından istehsalçı təşkilatla paylayıcı şəbəkə ayrı olmalıdır. Məsəl üçün biz bunu görürük indi Azər Enerji var, Azər İşıq var. Amma Sokar istehsal edir qazı, eyni zamanda satış. Yəni bu şəffaflıq baxımından beynəlxalq təcrübədə qəbul olunan hal deyil. Yəni beynəlxalq təcrübəyə görə fərqli-fərqli şirkətlər olmalıdır. Azər Enerji bizdə ayrı bir qurum idi. Mən düşünürəm ki, Sokarın nəzdindən alınmalıdır. Bu halda artıq biz şəffaflıq görünəcəkdir. Mən əslində mən məsələni qoymaq istəyirəm ki, əgər VP tərəfindən il ərzində 90% qazı havaya Azərbaycan hökumətinə verilirsə, Azərbaycan hökuməti niyə bunu baha qiymətə əhalisinə satmalı? Yox, indi birincisi qazın qiyməti dövlət tərəfindən tənzimlənir. Onun pulsuz və ya pullu olmağına heç bir rol oynamır. Digər tərəfdən biz onu araşdırmalıyıq ki, görək həmin qaz, yəni o qaz verilir, o pulsuz birbaşa əhaliyə verilmir. Çünki həmin qaz emal olunur. Onun üzərində texniki proseduralar gedir. Yəni pulsuz heç nə olmur. Hər bir halda onun üzərinə maya dəyəri gəlir. Amma məsələn razıyam ki, digər tərəfindən gəl bu maya dəyəri ucuz başa gəlirsə, nəyə görə baha qiymətə satır? Yenə də gəldik bu şəffaflıq məsələsinə ki, siz deyən məsələlər, ki, pulsuz qaz verilir və yaxud da ki, digər istiqamətlərdə lazımsız xərcləri şişirdirlər və nəticədə gəlib qiymətin artmasına gətirib çıxarır. Təşəkkür edirəm və mən sol sualı istəyirəm və xahiş edirəm, vaxtımız artıq yekunlaşıb və qısa və konkret cavab verirsiniz. Bu yaxınlarda biz şahid olduq ki, Ermənistan heç bir qaz neft ölkəsi olmaya və xaricdən aldığı halda qazın qiymətini bir qədər aşağı saldı. Amma Azərbaycanda biz bunun tam fərqini gördük. Bu paradoksu necə qısa izah edərdiniz? Sizin dəqiqdir məlumatınız Ermənistanda? Bəli, hələ də mətbuatdan izləyirəm. Mətbuat prosesi mən də işitmişəm, ancaq qısaca deyim ki, Ermənistanda qiymətlər aşağı salındır. Bəli, düz dəqiq xəbərdir, amma hətta aşağı salınsa belə qiymətlər bizlə müqayisədə bahadır. Onun da əsas səbəbi odur ki, Rusiyadan əvvəlki dövrdə müqayisədə daha ucuz qaz olurlar. Amma hər bir halda mən Ermənistanın qazın aşağı salınmasını, bax dediyimiz bu şəffaflıq məsələsidir ki, orada bu sahədə şəffaflıq var və yəni insanlar, ayrı təşkilatlar orada gedən proseslərə nəzarət edə bilir. Azərbaycanda isə çox təəssüf ki, bunu görə bilmir. Təşəkkür edirəm əziz izləyicilər. Biz sizin tribuna verilişinin daha bir buraxılışını arxada qoyduq və dəyərli qonaqlarımız da enerji daşıyıcılarının qiymət artımını müzakirə etdik. Mən qonaqlarımı sonunda bir daha təqdim edirəm. Məndən sağda əyləşən iqtisadçı ekspert Samir Əliyev, təşəkkür edirik Samir bəy. Və məndən solda əyləşən Fikrət Yusubov, iqtisad elmlər doktoru, professor, keçmiş maliyyə naziri. Təşəkkür edirik. Təşəkkür edirik. Thank you.